Salam əziz kanal izləyiciləri, bugün mən sizi Dubai'dan salamlayıram. Gördüyünüz kimi Burç Xəlifənin ətrafında tikilən bu binalar MR projesidir. MR projesi tam olaraq Dubai Downtown mərkəzi yeri əhatə eləyir, mərkəzini əhatə eləyir. Yəni Dubai'nin sıfır nöqtəsi mərkəzini. Burada təkliflər başlayır $850,000 və davam eləyir. Bu evlərin, mənzillərin mənzərəsinə görə, kvadratına görə və s. şərtlərlə dəyişir. Əgər MR-dakı mənzillərdən birinə sahib olmaq istəsəz, əlaqə saxlayın. Aşağıda telefon nömrəsi qoyacağım. Danışaq. Bax, hal-hazırda da gördüyünüz bu tikinti işləri davam eləyir. Hə, bir də onu qeyd eləyim ki, Dubai'da bu Burç Xəlifənin binasından təqribən bir 5 kilometr məsafədə yeni bir bina tikilir. Burç Xəlifə 820 metrdir. Ancaq bu yeni tikilən 1 kilometr olacaq. O da yeni ikinci bir mərkəz kimi olacaq. Necə ki, bizdə Bakıda Ağşəhər olan kimi. Orada da yeni bir proyekt başlayır. Orada da mənzillər $500,000 başlayan qiymətlə təklif olunur. Yatırım eləmək istəyənlər əlaqə saxlasın. Bizim Dubai'da da ofisimiz var. Gəlsinlər, danışaq. Təkliflərə baxsınlar. İnşallah. Hər bir köməkliyə eləməyə hazırım. Çox sağ olun. Hər kəsə uğurlar.